İşsizlikdən sığorta haqqında qanuna əsasən işə götürən hər ay hesablanmış əməyin ödənişi fondunun 0,5% miqdarında öz hesabına, 0,5% miqdarında isə işçinin əmək haqqından məcburi işsizlikdən sığorta haqqı hesablayaraq tutulmalıdır. Pravda.az xəbər verir ki, hesablanmış məbləğ əmək haqqı ödənişləri ilə eyni vaxtda, lakin sonrakı ayın 15-dən gec olmayaraq tam məbləğdə Dövlət Sosial Müdafiə Fonduna ödəməlidir. Həm sahibkarın, həm də işçinin DSMF-yə ödədiyi vergi yüksək olduğundan bəzən sahibkarlar işçini rəsmi şəkildə işə götürmürlər və ya işçilər rəsmi əmək müqaviləsindən imtina edirlər. Bəzi hallarda isə işçiyə verilən əmək haqqı əmək müqaviləsində daha az göstərilir. Bu isə həm də vergidən yayınma hallarına gətirib çıxarır. Yüksək vergi faizi işçi-sahibkar dövlət münasibətlərinin qeyri-şəffaf şəkildə formalaşmasına gətirib çıxarır. İqtisadçı ekspert Millət Vəkili Vüqar Bayramovun sözlərinə görə, yeni təsdiq olmuş vergi paketində bu problem öz həllini tapıb. Nəzərinizə çatdırıram ki, 2019-cu ildən qeyri-neft və qeyri-dövlət sektorunda çalışanlar gəlir vergisindən tamamilə azad edilib. Ötən cümə günü isə parlamentdə yeni vergi güzəşli paketi təsdiq olunub. Sosial haqlar üzrə dərəcələr orta hesabla 2 dəfə azaldılıb. Gəlir vergisi sıfırlanandan sonra əlavə 270 min yeni əmək müqaviləsi bağlanıb. Odur ki, bu problem artıq öz həllini tapıb.